Azərbaycanda 320 min əmin insan yaşayır. Onlardan 40 mini kör və ya görmə qabiliyyəti zəif olan şəxslərdir. Layihə bu insanların fəal həyətə qoşulmağını, onların informasiya kommunikasiyaları vasitəsilə bilik və məlumat əldə etmək imkanlarının genişləndirilməsinə, onların məşğulluğunun artılmasına və ümumi olaraq bu insanların yaşam tərzini yaxşılaşdırmağa xidmət edəcək. Mehriban xanım yeni layihənin Heydər Əliyev fondu tərəfindən həyata keçirilən çoxsaylı tədbirlərin davamı olduğunu diqqətə çatdırdı. Heydər Əliyev fondu yaradılan ilk gündən cəmiyyətimizin ən zəif təbəqələrinə böyük diqqət və qayğı ilə yanaşır. Və artıq bugün bizim fəaliyyətimiz, hamıya tanış olan fəaliyyətimiz bunu sübut edir. Cəbiyyətli uşaqlara ən yüksək qayğı, Palestiniyasız həyat, yeniləşən Azərbaycanda yeni məktəblər, uşaq evi və internat məktəblərinin inkişafı, bütün bu proqramlar qısa bir zamanda həyata keçirilmişdi və nəticədə minlərlə insana yardım göstərilmişdi. Kimsəsiz uşaqlara qayğı artırılmışdı. Bir sıra mühüm sosial problemlər həllini tapmışdı. Məhz bu fəaliyyətinə görə Heydər Əliyev fondu bugün Azərbaycanda böyük bir hörmətə malik olan və ölkənin ictimai həyatında mühüm rol oynayan bir təşkilatdır. Heydər Əliyev fondunun prezidenti BMT ilə təməli qoyulan əlaqələrin uğurlu davamına inamını ifadə etdi. Bugün Heydər Əliyev fondu beynəlxalq arenaya çıxır və dünyanın ən möhtəbər, ən nüfuzlu təşkilatı olan Birləşmiş Millətlər Təşkilatı ilə birgə fəaliyyətə başlayır. Mən əminəm ki, bugün başladığımız layihə çox böyük uğurla nəticələnəcək və əldə olunan təcrübə ölkəmizdə kör və zəif görən insanların imkanlarını genişləndirmək üçün hazırlanan milli strategiyanın hazırlamasına yardım göstərəcək. BMT-nin rezident nümayəndəsi Marko Barsotti, Heydər Əliyev fondu ilə başlanan əməkdaşlığın başqa ölkələrə nümunə olacağını vurguladı. Bizim üçün bir BMT-nin inkişaf agentliyi olaraq Azərbaycanda və ümumiyyətlə müxtəlif ölkələrdə rəqəmsal fərqini aradan qaldırması üçün müxtəlif tədbirlərin həyata keçirilməsi mühüm bir məsələ olur. Və məhz bu istiqamətdə olan maraq ilk növbədə əvvəlki prezident cənab Heydər Əliyev və daha sonra yarı prezident cənab İlham Əliyev tərəfindən olan bu maraq bizim üçün çox mühüm bir nəticədir. Marko Barsotti layihənin hazırlanmasının təşəbbüskarı Mehriban Əliyevaya xüsusi minnətdarlıq ifadə etdi.